Qədim el adətlərindən çələng görən ənənə boğçası gəlib 10 yaşına çatdı. Bugün sən də 10 yaşın qeyd olunur, bizim də 10 yaşımız qeyd olunur. Toy mağarı bu dəfə Balakənin Qullar kəndində quruldu. Sən o qədər pulu çıxardanda əlbəttə deyilir bəşdir. Bəydən maraqlı tanışlıq hekayəsi. Bir yandan özüm dönər hazırlayıram orada. Deyirəm, ay Allah, görəsən bu qızın istədiyi var ya yox. Ata oğlunu təriflədi. Şücaətinə görə medalları da var. Mənim oğlum mənim fəxrimdir. Gəlin özünü. Ay Fərdi, sən bu xasiyyətin üçün ürəyim. Şirindir olmağı, mehman olmağı. Bəlkə də acı dildi. Qaynana isə şərtini balla kəsti. Mən bir ildən sonra sizə zəng vurub danışmaq istəyirəm. İnşallah. Oğlan igid, qız qəşəng. Ellər desin, mübarək ənənə boğçası. Bazar günü 16:30-da Xəzərdə.